İndi bir nəfər zəkasına güvənən dursun ayağam. Kimdir o? Heç kim qorxudan durmayacaq bu dəvə. Dur. Gəl buram. Elə buradan çıx. Çox mədən olma. Ay sol. Bumiyə gələn bir avtobusda sürücüsən. Gözlərini yum. Bir avtobusda sürücüsən. Bəli. Avtobusda 43 nəfər var. 43 nəfər var. Şamaxınkada 7 adam mindi. Tamam. 5-i endim. Xırdalan kuruğuna çatanda 8 nəfər düşdüm. Düşdü 8 nəfər. Hı? Aha, düşdü. 4 nəfər mindim. Tamam. 45 dəqiqə sonra Bumiyə çatdınız. Avtobusun sürücüsünün ayaqqabı nömrəsini çəkdim. Bizim sualları oxşadı. Razı möhkəm basırın, nə bilmirəm? Hə? Məsələ mənim. Bilmirəm. Bilmirəm. Cavab nə idi? Ən başdakı cümlədə idim. Sən bir avtobus sürücüsən. Deyilmi? Baxın mənim. Bəli.